canggubkar qonşumuz Türkiyədə yeni mutasiya olunmuş variantın ə, tapılması ilə bu ştammın Azərbaycanına çatma ehtimallarını bir qədər əvvəl dediyim kimi müzakirə etmək istəyirik. Milli Məclisin üzvü Rəşad Mahmudov bu müzakirəni aparmaq üçün bizlə bağlantıdadır. Rəşad bəy axşamınız xeyir, salamlayırıq sizi. Vaxtınız xeyir olsun. Vaxtınız xeyir olsun. E, dediyimiz kimi çox təəssüflər olsun ki, əlbəttə ki, qardaş ölkədə də artıq yeni ştam aşkar edildi. 6 nəfər şəxsdə. E, eyni zamanda yeni variant e, Rusiyadan şimal sərhədlərimizdən sonra indi də cənubqərb sərhədlərimizə gəldi, çıxdı biz deyə bilərik. E, hava nəqliyyatı vasitəsilə əlaqələri xüsusi ilə nəzərə alsaq, e, hər iki qonşumuzda bu virusun artıq yayıldığını nəzərə alsaq, bu ştamın tezliklə Azərbaycanda görülmə ehtimalı qaçılmazdır sözünü biz indi də bilərəm indi ki məqamda. Eee, əvvəla ə, mən sözləmə onunla başlamaq istəyirəm ki, camaaya məlumdur ki, artıq, eee, koronavirus, eee, تنفس yolu infeksiyası kimi qarşımıza çıxdığı ilk gündən bu günə qədər artıq ə, ictimaiyyətdə hər bir kəsə məlum olan bir həqiqət var ki, mutasiyalar RNA viruslarında gözlənəndir. Ve bu mutasyalar e, estinde davamlı bir şekilde olur. Sadece Dünya Sehir Teşkilatı e, tehlike yaradan mutasyaları adlandırır, onları bir ad koyur ve bu adlar da esprî olsun ki her defa yeni bir ad ortaya çıkınca dünyada bir telâtüm başlayır. E, bugün Türkiye'de 6 neferin e, diagnozunun veya bu günlerde koyulması e, bence bu kadar telâtüm yaratmamalı bizde çünkü. ə e, omikronun e, hər nə qədər bəzi xüsiyyətlərinə görə fərqlik göstərsə də, deltadan və ondan əvvəl olan digər quştamlarda olduğu kimi, e, bunlar demək olar ki 90% bir-birinə oxşar xüsiyyətlərlə öz davamlılığını saxlayacaqlar. Yəni demək istədiyim odur ki, bu gün hər hansı bir ölkədə 6, 8, 10 nəfərdə xəstəlik var deyə yenidən 2020-ci ilin başlarında olduğu kimi bir xaosik qorxu havasına e, gürünmək məndəc qəbul olunacaq reallıq deyil çünki bu dörəmi şərsində biz çox şeylər öyrəndik. Ayrıcıca Omikrona gəldiyimiz zaman əlbəttə ki hər bir ölkəyə ehtiyatlılıq üçün e, tövsiyələrdə e, Dünya Səhiyyə Təşkilatı tərəfindən tövsiyələr verilib və ona görə hər bir ölkə və ölkə ilə birlikdə artıq hər birimizi maraqlandıran bu hadisədə hər bir cəmiyyət üzvü ehtiyatlı olmalıdır. Bunun da çox rahat, sadə bir yolu var. Bunu Omikrona görə yeni bir Nəyi icra etməyə ehtiyac yoxdur? Sadə yol, bildiyimiz 3 dənə preventiv qabaqlayıcı tədbiri həyatımızda hələ ki bu xəstəlik olduğu müddət çərrsində və bu yoluxma miqdarının dünyada artma tendensiyasını gördüyümüz zaman biz daha çox bunu həyatımızda tətbiq edəcəyik. Bu da sadə maska, əl təmizliyi və məsafənin qorunmasıdır. Bir də bunların yanında artıq sübuta e, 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 ehtiyacı olmayan əsas mövzu E, e, peyvənd məsələsidir ki, peyvəndlərin e, gözləndən və bu xəstəlik ortaya çıxdığı zaman hədəflənən rəqəmlərdən daha çox faydalı olduğu və ölümü bir mənalı olaraq ciddi bir şəkildə azaldığı e, artıq aşkar bir şəkildə sübut etdirilib. Və mən sizə bir xoş xəbər də vermək istəyirəm ki, əlbəttə ki, Avropadan hələ neçələri ortada yoxdur, çünki orada o qədər böyük bir yayılma yoxdur. Omikronla əlaqədar Cənubi Afrikadan Verilən elmi tədqiqatların ilk nəticələrinə görə bu xəstəlik delta plusa görə hər nə qədər ehtimal olunan daha çox sürətli yayılma xüsiyyəti olsa da, bir çox xüsusiyyətləri ilə daha yumşaq davrandığı göstərilir. Nədir? Peyvənd olunmuşlarda hələ ki bu günə qədər ölüm qeydi alınmayıb. Bu çox vacib bir xəbərdir. 2. Şikayətlər çərçivəsində daha əvvəl xəstəlik keçirən və yaxud payment olunmuş 3-cü dozası olunmuş insanlarda bədəndə ağrılar, e, e, burun axıntısı və dad və qoxu itkisi olmadan keçirilən bir gripal infeksiya kimi keçirilir. Bu da bu xəstəliyin ehtimal olunan daha əvvəliki e, tüşanlarla müqayisədə daha az təhlükəli olma ehtimalını da ortaya qoyur. Əlbəttə ki, bunların sübut edilməsi üçün zamana ehtiyac var. Sadəcə mən bu gün subut edilmiş və Cənubi Afrikadan verilən, eee, e, tədqiqatların nəticəsini cəmiyyətə çatdırmaq istəyirəm ki, biz təlaşa girmədən sadəcə bu xəstəliyin eee, insanlar arasında sürətli yayılaraq ciddi bir şəkildə ölkədə küsən peyvəndlənməmiş insanlar üçün təhlükə yaratma ehtimalı olduğu bilinir. Və e, Dünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyi də 2 gün əvvəl e, açıqladı. Bu gün var olan köhnə peyvəndlərin, yəni həm inaktiv peyvəndlərin, həm də ölkəmizdə tətbiq olunan emaranay tərkibli peyvəndlərin buşdam qada effektiv təsiri olduğu artıq sübut edilib, necə ki delta variantında biz bunun şahidiyik. Onun üçün də bu gün mən xüsusən əslində Türkiyə tərəfindən Türkiyə Səhiyyə Nazirliyində elmi şuranın üzvləri də bu gün açıqlama verdilər. Onlar bir məna ilə olaraq 6 dənə xəstəliyin ölkədə olması Bu həminki xəstələrin altısı da ayaqdan xəstəxanaya yatmadan e, müalicələr alaraq e, heç bir ciddi bir şikayətləri də yoxdur. Bunu e, çox bir şəkildə insanları təlaşa e, salacaq bir şəkildə bir e, hava kimi ortaya qoymamaq lazımdır. Amma mən bir mənalı olundan razıyam ki, bizlər ola biləcək e, omikrona bağlı sürətli yayılma ehtimalını nəzərə alaraq və bu sürətli yayılma zamanı Xüsusən peyvəndlənməmiş insanlar üçün yarada biləcəyi təhlükəti nəzərə alaraq cəmiyyətin hər bir üzvü özü və sevdikləri və e, digər insanların sağlamlığı naminə deyilən preventiv tədbirləri görmək kimi bir məsuliyyət daşıyırlar. Ərşad mə'əm. Və e, Ərşad mə'əm, bu e, Omikronun e, belə deyiz, insana olan zərəri, insanın özünə aslıdır. Prinsipindən çıxış etsək, yəni insandan-insana fərqi var. Hər adamın da öz orqanizmi var, xüsusiyyətləri var. Və bu prinsipdən çıxış etsək, bu mərhələdə virus sərhədlərimizi aşarsa, mənzərənin necə dəyişəcəyi ölkədə və nələrə sizin fikrinizcə ehtiyac yaranacaq? Mən heç bir formada məsələni şişirtmək istəmirəm, sadəcə indiki vəziyyətlə Omikronun ölkəyə gəlişindən, dırnaq içərisində gəlişindən sonraki vəziyyət arasında nə fərqlər ola bilər? Yəni nə fərqlər ola bilər? Bir gələ bunun gəlişi ilə əlaqədar heç şübəmiz olmasın ki dünyada artıq bütün kitellərdə demək olar ki görünməyə başlayıb ona görə gələcək. Bundan qaçış yolu yoxdur. Bunun sadəcə müddəti haqqında müzakirə oluna bilər. Bu hər hansı bir qorxu, həyecan təbiri edilərsəndə bu gələcək sadəcə gəldiyi zaman yəqin ki biz bu gün necə ki Cənubi Afrikadan artıq konkret məlumatlar almışıq, yəqin ki o zamana qədər də ə əlimizdə daha çox Avropa və digər ölkələr bu xəstəlikdən və quşdanın əziyyət çəkən ölkələrin dataları olacaq və həmin datalara uyğun bir şəkildə də ölkədə lazım olan tədbirlər e, ehtiyac olduğu zaman əlbəttə ki bu gün e, artıq dünəndən etibarən olan yeni yurisqulamalar ola bilər ki ehtiyac doyulsun ki yenidən bir miqdar sərtləşdirilsin amma e, mən indidən bir söz demək ümumiyyətlə kimsənin verə biləcəyi bir proqnoz ortada yoxdur bunu zaman göstərəcək bizə amma tamamilə tərələrin ə qapanması və ya çava yolunun nəqliyyatının ləğv olunması kimi bir yanaşma məndə ehtiyac yoxdur çünki Azərbaycan ümumiyyətlə digər dünya ölkələri ilə müqayisədə belə bu məsələyə ən ciddi yanaşanlardan biridir çünki çox zaman insanlarda sual yaranır ki, nə üçün mənim və yaxud xarici ölkədən gələn hər hansı bir insanın əlində peyvənd sertifikatı ola ola Azərbaycan ölkəyə daxil olmalarda mütləq bir şəkildə yenidən pislər analizi istəyir. Məs buna görə istəyir. Çünki ölkəmizdə e, aidatı qurumlar çox gözəl bir şəkildə qərar aldılar ki, e, sert e, bizim əlimizdə peyvənd olunmamız bizim özümüzün e, həyati təhlükəmizi ortadan kaldırır. Bizim yoluxmamızın qarşısını almır və biz yoluxmuş şəkildə təyərlərə mindiyimiz zaman ətrafımızdakı insanları yoluxduraraq ölkəyə mütləq bir şəkildə xəstəlik gətirmə ehtimalımız var. Ona görə ölkəmizdə hal-hazırda tətbiq olunan xüsusən hava yolları ilə gələn sərnişinlər üçün PCR analizinin olunması və bunun davamiyyətinin saxlanılması bu e, problemin həll olunmasında bizə e, ciddi bir şəkildə kömək edəcək. Amma e, konkret ona deyə bilərəm ki, e, bu xəstəliklə biz yoluxduğumuz zaman qarşımıza nələr gələcək? Ən e, pis ehtimal e, delta kimi bu gün necə ki hər gün ən azından 15-25 insan artıq aylardır ölümünə səbəb olan bir reallıqla üz-üzəyik və cəmiyyət olaraq bunu qəbul eləmişik. Əmpirik ehtimal yenidən bir dalğa ilə qarşılaşa bilərik. Bu dalğa qarşısında yenidən insanlar yenidən təlaşa girə bilərlər. Ona görə bu təlaşa girmədən əvvəl çox bəsit bir şəkildə artıq müzakirə mövzusu olmayacaq qədər artıq sadələşmiş və bilinən bir həqiqət olan ödəniş məsələsinə hər kəsin ciddi yanaşmasını mən tövsiyə edirəm. Bu sadəcə bizim şəxsi düşüncəmiz deyil və yaxud Kooperativ qərar yığım fikri deyil. Bu dünya səhiyyə təşkilatının və dünyada bu məsələ ilə əlaqəli ciddi bir şəkildə araşdırmalar aparan mərkəzlərin tövsiyəsidir. Cəmiyyətə bu gün rəqəmlərə baxdığımız zaman e, həqiqətən acınacaqlı vəziyyət dünən 6 nəfərin, 8 nəfərin, bir əvvəlki gün həftə sonu da olsa, e, harda isə o 20.000 nəfərin peyvəndlənməsi günlük bu çox aşağı bir rəqəmdir. Plususan ehtimal var ki, qarşımızda bizi böyük bir ehtimal ola biləcək bir dalğa ilə qarşılaşma ehtimalımız var. Buna görə cəmiyyət hər nə qədər bu gün sakit döənəm varkən 3-cü dozasını və yaxud olunmamışlar zamanında peyvəndlənməsini etsələr məncə daha təhlükəsiz, qorxusuz gələcəyə ə qədəm qoya bilər. Rəşad Həkim təşəkkür edirik. Eyni zamanda siz Peyvəndə də bir çağırış etdiniz bizim efirimiz vasitəsilə, düzdür? Bildirdiniz ki, o mikronun Delta-dan o qədər də çox ciddi, kəskin fərqləri yoxdur. Amma mən sadəcə olaraq ilk ölüm faktının qeydə alınması məsələsinə istəyirəm qısaca sizlə toxunaq. Çünki o mikronun ilk aşkarlandığı vaxtdan 20 gün sonra ilk ölüm faktı qeydə alındı. Məs bu fakta baxaraq ə, nə demək olar bu virusla bağlı ölümcüllüyü baxımından daha doğru Belə bir örümcüllüyü baxımından, yəni sadəcə o o o kəlməyə və yahod o dataya görə hər hansı bir fikir yürütmək qeyri-mümkündür. Yenə dönüb deyirəm, onları da nəzərə alaraq Cənubi e, Afrika'dan vermiş olduğum parametri əyirdim ki, Cənubi e, Afrika ən çox bu xəstəliyə yoluxmuş olan və səhiyyə sisteminin data, yəni e, e, məlumatların toplanması e, mexanizmasını dünya səhiyyə təşkilatı tərəfindən qəbul olunan bir dövlətdir. Və həmin ölkənin datalarına görə, hər nə qədər ölümə səbəb olmuş olsa belə, e, e, peyvətlənmiş insanlarda hər hansı bir ciddi həyatı təhlükə yaratmadığı və ya daha əvvəlki ştamlarla müqayisədə ölümü artırma yönündən hər hansı bir yeni elimizdə datanın olmadığı görünməkdədir. Əlbəttə ki, ölüm e, sadəcə e, Omikron üçün deyil, e, bütün ştamlar üçün ilk başdan yarandığı gündən bu günə qədər gün ştamlar ölümə səbəb oldu. Yarad e, səbəb olduğuna görə onsuz da pandemiya elanı olunub. Yoxsa olmadıqdan sonra bir üst tənəffüs yol infeksiyası kimi biz buna sadə yanaşacağıqdı. Ona görə də mən sizin sadalanmış olduğunuz xəstəliyin e, aşkarlandıqdan 20 gün sonra ilk ölümün olması bizi qorxutmalıdırmı? Mən şəxsən hazırda dünyada var olan datalara və alınan ekspertlərin məlumatlarına baxdığımız zaman e, yoluxdurma və yayılma sürəti təhlükəli bir həddə çıxa bilmə ehtimalı var, amma bu e, ştamın daha bəlkə ştamlarla müqayisədə öldürmə və yaxud reanimasiyaya e, salma ehtimalının daha çox olduğuna dair bir e, düşüncəm və ehtimal hələ ki görsənmir. Ümid edirəm ki, bu şəkildə də olsun. Hı -hı. Ümid edəcəklərim bu qədər. Bəy Rəşad bəy, biz sizə təşəkkür edirik. Vaxtınızı ayırdınız, bizimlə canlı bağlantıya qoşulduğunuz üçün, maraqlı fikirləri səsləndirdiniz. Həm Omikronla bağlı, həm də digər detallarla əlaqədar bir dəqiqə edirəm. Bizimlə canlı bağlantıda Milli Məclisin üzvü Rəşad Mahmudov idi. Biz onunla Omikron ştamından danışdıq.